Şühəda gövdəsi bir baksana dağlar, taşlar. O rükü olmasa dünyada əyilməz başlar. Vurulub tərtəmiz alnından uzanmış yatıyor. Bir hilal uğruna yarəb nə günəşlər batıyor. Ey bu topraqlar üçün toprağa düşmüş əskər, göydən əcdad inərək öpsə o pak alnı dəyər. Nə böyüksən ki qanın qurtarıyor tövhidi, Bədrin aslanları ancaq bu qədər şanlı idi. Sənə dar gəlməyəcək məqbəri kimlər qazsın? Göməlim gəl səni tarixə desəm sıxmazsın. Hərcümərc etdiyin ədvara da yetməz o kitab. Səni ancaq əbədiyyətlər edər istiab. O daşındır deyərək Kəbəni tiksəm başına, ruhumun vəhyini duysam da keçirsəm daşına, sonra göy qübbeyi alsam da rida namıyla, qanıyan ləhdinə çəksəm bütün əcramıyla, mor buludlarla açıq türbənə çatsam da tavan, 7 qəndilli Süreyyanı uzatsam oradan, sən bu avizənin altında bürünmüş qanına, uzanırkən gecə mehtabı gətirsəm yanına, türbədarın kimi ta fəcrə qədər bəklətsəm, gündüzün fəcr ilə afizəni ləbriz etsəm, tüllənəm məğribi, axşamları sarsam yaranana, yenə bir şey yapa bildim, deyəməm xatırana. Ey şəhid oğlu şəhid, istəmə məndən məqbər, sana ağuşunu açmış duruyor Peyğəmbər.